Azərbaycanın qeyri neft sənayesi 6.5% artıb və qeyri neft sektoru ümumiyyətlə 3%-dən çox artıb. Bununla bərabər bizim maliyyə vəziyyətimiz böyük dərəcədə yaxşılaşıb. Bu sözləri prezident İlham Əliyev 2023-cü ilin 6 ayının sosial iqtisadi yekunlarına həsr olunmuş müşavirədə deyib. Ölkənin maliyyə vəziyyətinin yaxşılaşmasını təmin edən amillər arasında dövlətimizin başçısı ilk növbədə Maliyyə sektorundakı nizam-intizamın möhkəmləndirilməsini, vergi və gömrük orqanlarında islahatların davam etdirilməsini və şəffaflığın təmin olunmasına qeyd edib. Stat. Bütün bu amillər imkan verdi ki, ilin ortasında biz büdcəyə yenidən baxaq və dürüstləşmə aparaq. Bu çox sevindirici aldı, çünki proqnozlardan xeyir dərəcədə böyük vəsait toplanmışdı. Əminəm ki, ilin sonuna qədər ölkəmizin uğurlu inkişafı təmin ediləcək. Bu ilin 6 ayında isə əsas istiqamətimiz ölkəmizin dayanıqlı inkişafının təmin edilməsi, qeyri neft sektorunun inkişafı, Qarabağ və Şərqi Zəngəzurun bərpası, iqtisadi və sosial sahələrdə islahatların davam etdirilməsi idi. Deyə bilərəm ki, bütövlükdə 6 ay ərzində iqtisadiyyatımız inkişaf edib, halbuki mütləq rəqəmlər o qədər də böyük deyil. Statın sonu